Aqrar İnkişaf Könüllüləri Təşkilatı qələbə ilə başa çatan vətən müharibəsində həlak olan şəhidlərimizin xatirəsinə həsr olunmuş ağac əkmə aksiyasını davam etdirir. Aksiya Kənd Təsərrüfatı Nazirliyinin Birləşmiş Həmkarlar İttifaqı ilə əməkdaşlığı çərçivəsində keçirilir. Və bu gün Bakı və Sumqayıt ərazisi olmaqla 200 ədəd şəhidin ruhuna ithafən burada Aqrar İnkişaf Könüllüləri tərəfindən 200 ədəd ağac əkilməkdədir. Bu günə kimi 1875 ağac müxtəlif regionlar arası ümumilikdə əkilmişdir və dekabr ayının 31-nə qədər bütün respublikanı əhatə edəcək bu aksiyada ümumilikdə 2802 şam ağacı əkilməklə şəhidlərimizin ruhunu əbədiləşdirməyə planlaşdırır. Qeyd edək ki, ilin sonuna qədər vətən müharibəsində həlak olan hər bir şəhidin xatirəsinin əbədiləşdirilməsi məqsədi ilə ölkənin bütün rayon və şəhərlərində ağac əkmə aksiyası keçiriləcək. Ağac əkmə aksiyasının gələcəkdə işğaldan azad olunmuş ərazilərdə də davam etdirilməsi nəzərdə tutulur.